Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Bu uşaqlara hər ay 265 AZN ödəniləcək. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlara 265 manat kompensasiya ödəniləcək. Sfera az xəbər verir ki, Nazirlər Kabineti bununla bağlı valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsinin yaxşılaşdırılması tədbirləri haqqında qərarında dəyişiklik edib. Ətraflı dəyişikliyə əsasən valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar ilk dəfə işə düzələn zaman dövlət büdcəsinin mərkəzləşdirilmiş xərclərinin sosial müdafiə və sosial təminat bölməsində əmək və əhalinin sosial müdafiəsi Nazirliyinə ayrılmış vəsait hesabına Nazirlər Kabinetinin 1994-cü il 17 yanvar tarixli 15 nömrəli qərarında nəzərdə tutulmuş normativlər üzrə paltar, ayaqqabı, yumşaq inventar və avadanlıqla və ya öz arzularına əsasən 265 manat məbləğində pul kompensasiyası habelə Respublika üzrə orta aylıq əmək haqqının 5 mislindən az olmayan miqdarda bir dəfəlik müavinətlə təmin olunacaqlar.